Azərbaycanın şəxsiyyətinə salam. Şuşa bəyannaməsi barədə danışmaq və etiraf etmək lazımdır ki, bu bəyanamənin imzalanması bir sıra istiqamətlərdə bizim işimizi yaxşı tərəfə aparır. Bir sıra istiqamətə deyəndə ümumiyyətlə 11 səhifəlik həmin o bəyanamaya baxanda bütün istiqamətlər nəzərdə tutulur. Amma bir məqamı nəzərə almaq lazımdır. Müharibə başa çatıb, bəlli məsələdir və bundan sonra regionda iqtisadi məqamlar dərhal önə çıxar və yaddan çıxarmaq lazım deyil ki, 3+3 platforması da bu dəqiqə reyonda vacib olan siyasi məqamlardan biridir. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Real intervyuda Respublikaş Alternativ Partiyasının siyasi komitəsinin üzvü Natiq Cəfərlidir. Qulağımızdadır. Natiq bəy hər vaxtınız xeyir, xoşluğunuz. Hər gəlirsiniz. vaxtınız xeyir, təşəkkür edirəm. Sərf olaraq düzü reyonda məs iqtisadi nöqteyi nəzərdən baxanda hal-hazırda məqamlar daha maraqlıdır. Müharibə başa çatıb, hər halda biz bilirik bunu, hərcənd ki Ermənistan da bu müəyyən revanşist qüvvələr bu barədə danışmır. Amma biz Şuşa bəyanatnamesinin iqtisadi tərəfini birinci olaraq götürək. Üstəgəl 3 üstəgəl 3 platforması, üstəgəl böyük bir Azərbaycanın böyük bir iqtisadi xaba çevrilməsi. Yəni danışdıqca çox məqamlar üzə çıxır, amma hər halda iqtisadi nöqteyi nəzərdən baxanda Şuşa bəyanatnaməsində nələri görmək mümkündür. Azərbaycanla Türkiyə uzun illərdir. Hətta Azərbaycanın müstəqillikdən üzübəri kifayət qədər sıx ə, əməkdaşlıq, dostluq, qardaşlıq və iqtisadi münasibətlərin çox şaxəli modeldə inkişafı ilə bağlı xeyli müqavilələr imzalayıb. 2010-cu ildə geniş bir böyük bir neçə müqavilənin imzalanmasına şahid olmuşdu. Bu il mart ayında 15 müqavilə imzalandı və bu iqtisadi ə, münasibətlərin daha üst səviyyəsinə çıxarılması üçün kifayət qədər bir mühit şərait yaradır. Şəbənamız isə növbəti mərhələdə, daha bütövlük inteqrasiya olunacaq bir mərhələyə keçidlə bağlı ipuclarını bizə verir. Yəni bu bəyanamədən sonra başqa sənədlərin imzalanması, hüquqi adlı aktların imzalanması və texniki məsələlərin həlli ilə bağlı ciddi e, e, hökumətlərarası qrupların işi gözlənilir. Söhbət 2qat e, e, vergi tutmadan tutmanın ləğv edilməsindən gedir. Yəni şirkətlər Türkiyədə ə vergi verəcəklərsə eyni məhsula və eyni xidmətə görə Azərbaycan da vergi verməyəcəklər. Eyni qaydada Azərbaycan şirkətləri burada verdikləri vergini Türkiyədə eyni əmələ görə ödəməyəcəklər. Bu qarşılıqlı inteqrasiya üçün çox vacib məqamlardan biridir. Gömrük rüsumları ilə də bağlı yeni qaydaların tətbiq olunması gözlənilir. Bəzi məhsul növlərinin ümumiyyətlə rüsumsuz ticarət olunması ilə bağlı Hı -hı. yaxın gələcəkdə yəqin ki, siyasət hazırlanacaq və təqdim olunacaq və qarşılıqlı investisiyalarla bağlı bilirik ki, Azərbaycan ıı, Türkiyədə ən böyük investorlardan biridir. SOCAR Türkiyə ıı, qolu, həm Star Refinery-də, həm Petkim-də böyük yatırımları var, 20 milyard dollardan yuxarı bir yatırımı var. Türk şirkətlərinin də Azərbaycanda yatırımları var, amma bu yatırımların daha üst səviyyəyə çıxarılması, daha artırılması, hətta işğaldan azad olunmuş torpaqlarda birgə müəssisələrin yaradılması və investisiyaların həcminin artması ilə də bağlı yəqin ki, bu bəyanamədən sonra yeni mərhələnin açılmasını şahid olacağıq. Sadəcə burada bir önəmli detal var. Bu ilin 5 ayının ticarət dövrüyünə baxdıqda Azərbaycanın Türkiyəyə satdığı məhsulların həcmi 1.2 milyard dollardır. Türkiyənin isə 680 milyon dollardır. Yəni bizim müsbət saldomuz var. Amma bu bəyanamədə də və bundan öncəki bağlanan sənədlərdə də bir hədəf qoyulub ki, yaxın 3 ildə 15 milyard dollarlıq bir ticarət dövrüyünə çatmaq lazımdır. Burda Azərbaycanın satacağı məhsulların çeşidi çox azdır və biz bu haqqda düşünməliyik. Çünki bizim əsas satdığımız o 1,2 milyard dollarlıq məhsulun 1 milyardı neft-qazdır. Təqribən 98 milyon dollarlıq xam neft satmışıq və 890 milyonda dollara yaxın isə təbii qaz satmışıq və təbii qazın satış həcmi artacaq. Hı -hı. Həm baketi bilisi, daha doğrusu, şah təniz 2 yatağından çıxacaq tanab və tap layihələri çərçivəsində qaz hasilatın artması və daha çox ixracı gözlənilir. Amma real sektorda biz burada daha az məhsulların istehsalı və satışını həyata keçiririk ki, bu da Azərbaycan tərəfin gələcəkdə bu məsələlərdə, yəni real sektorun, qeyri neft sektorunun məhsullarının çeşidinin artırılması, ixracat potensialının artırılması ilə bağlı düşünməlidir. Çünki Türkiyənin bəzi məhsul növləri əsasən də yüngül sənayədə rəjesədə, yəni müəşəhət texnikasında çox böyük üstünlükləri var. Əgər bazar açılacaqsa və qarşılıqlı vergisiz və gömrük rüsumlarsız ticarət həyata keçiriləcəksə, daha çox Türkiyə mə məhsullarının Azərbaycan bazarında daha çox çeşidli və daha çox sayda təmsil olunmasını şahid olacaq və burada ticarət dövrəyəsi mənfi saldoya çevriləcək. Çünki 15 milyard dollarlıklı bir hədəf varsa, Azərbaycan ən yaxşı halda indiki gedişatla 3.5-4 milyard dollarlıklı məhsul sata bilər və bunun da böyük əksəriyyəti 80-85 faiz enerji təchizçiləri olacaq. Türkiyə isə təqribən 10-11 milyard dollarlıq Azərbaycan bazarında məhsul satmaq potensialı var. Və bu nöqtəyə nəzərən, bunu nəzərə alaraq Azərbaycanlı da iş adamları, Azərbaycan hökumətinin üzərinə də bir məsuliyyət düşür ki, birgə məhsulların yaradılması və eee istehsalın Azərbaycanında təşkili ilə də bağlı Türkiyə ilə ciddi bir iş qurulmalıdır və hansı sahələrdə Türkiyənin liderliyi varsa, məsələn, tekstil sənayesi və bəyaz əşyada, Azərbaycanda bununla əsasən də işğaldan azad olunmuş torpaqlarda birgə mərsələlərin yaradılması həm Azərbaycanın ə, ixracat potensialını artıracaq, həm də sizin bayaq qeyd etdiyiniz Azərbaycan uzun illərdir xaba çevrilmək üçün, regional xaba çevrilmək üçün kifayət qədər böyük şəxslər görür. Həm şimal-cənub də, dəmir yolu dəhlizi, həm şərq-qərb təmir yolu dəhlizə, yeni avtomobil yollarının açılması, Bakı ə, dəniz limanının istifadəyə verilməsi, bütün bunlar Azərbaycanın ixrac potensialında logistikanın gücünü artıracaq. Və logistikanın çox uyğun olması Türk şirkətləri üçün də ə, bir normal bir müstəvi yaradır Azərbaycan arasındakı. Burada istehsal olunmuş məhsulları Orta Asiya bazarlarına, Rusiya bazarına, İran bazarına çıxarmaq daha asandır. Həm də daha az ə, ə, yola, daha az hə. pul sərf olunur. Və sizin dediyiniz o 3+3 formatı da bəs bunun bir ardıcıl davamıdır. Çünki həm Türkiyə prezidenti, həm Azərbaycan prezidenti ə, 6 regional dövlətə bir çağırış elədi. Və çağırış elədilikdir artıq sülh şəraitində qarşılıqlı sərhədlərin toxunulmazlığının zəmanət altında olduğu bir şəraitdə qarşılıqlı ticarət dövrüyasının artırılması üçün zəmin yaranıb. Düzdür, burada Ermənistanın üzərinə böyük yük düşür. Əgər Ermənistan hökuməti, yeni qurulacaq hökumət ə artıq o revanşist fikirlərindən tamamilə ıı, imtina edib regional əməkdaşlığı seçəcəklərsə Ermənistan üçün də ciddi perspektivlər açılır. Çünki təsəvvür eləyin, bu 6 ölkənin birgə bazarı 310 milyondur əhali olaraq. Rusiya, İran, Türkiyə, Gürcüstan, Azərbaycan, Ermənistan. Bu böyük bir bazardır. Həddindən artıq böyük bir bazardır və bu böyük bir bazara çıxış imkanları əldə edirsən və Ermənistan kimi kiçik ölkənin iqtisadiyyatının böyük bir hissəsi Ə, özünə məxsus olmayan, milli olmayan bir iqtisadiyyata malik olan ölkə gələcəkdə başqa ölkələrə açılmaq üçün bu lojistik imkanlardan, fürsətlərdən, hətta Şuşa bəyannaməsinin gətirdiyi və pozitiv dinamikadan istifadə edə bilər. Yəni hər şey onlardan asılıdır. Əgər onlar bu yolu tutacaqlarsa, gələcəkdə regional ə, platformalarda, regional iqtisadi layihələrdə də yer tuta bilərlər. Türkiyə ilə sərhədlər açıla bilər, Azərbaycanla sərhədlər açıla bilər. Ə, Ermənistanın izolyasiyadan özünün günahına görə düşdüyü izolyasiyadan çıxması üçün şərait yarana bilər. Hətta bu gün Ermənistanda bəzi qüvvələr tərəfindən çox ə, sərt tənqid olunan Zəngəzur koridoru Hı. belə Ermənistana böyük xeyir verə bilər. Sadəcə o məğlubiyyət sindromu onlara imkan vermir ki, daha rasional düşünsünlər. Bir kəs, bir böyük bir kəsmə. Mən demirəm hamısı. Hı. Ermənistanda rasional düşünən insanlar da var. Və bu bir kəsim bu, bu Zəngəzur bir, bir məğlubiyyət simvoluna çeviriblər az qala və belə təqdim edirlər. Amma əslində elə deyil, lojistikadır, yoldur. Sovet dövründə olub həmin yol. İndi həmin yol bərpa olunacaqsa, Ermənistan buradan pul qazana biləcək. Başqa bazarlara çıxış əldə edə biləcək. Yəni bu nöqteyi nəzərdən şöbəyəmnaməsinin həm strategiyası, həm zamanlanması, məkanı həm hərbi hərbi strateji tərəfi, həm də iqtisadi tərəfi çox əhəmilidir. Amma dediyim kimi Azərbaycanın üzərinə də bir məsuliyyət düşür. Hökumət daha çox yerli istehsalın artırılmasına, daha çox yerli investisiyaların təşviq olunmasına, vergi, gömrük güzəştlərinin yerli istehsalçılara da tətbiq olunmasına çalışmalıdır ki, biz ticarət balansında, ticarət saldosunda mənfi saldoya düşməyək. Bir çox ölkələrlə, o cümlədən Türkiyə ilə ticarət münasibətlərində Mənim bu məsələnin siyasi tərəfi 2 rakurslamalıdır. Bəlli məsələdir ki, məs Şəh bəyannaməsi imkanında ən zəman təbii ki, regionun siyasi maraqları nəzərə alınırdı və digər tərəfdən məs bizim partiyaların istənil iktidar istəy iktidar yönlü, müxalif, müxalif yönlü fərqləndirməz, amma 48 partiyanın məs bu bəyanaməyə bəyanat olaraq dəstək olması maraqlı gəldi. Ekoturizm və siyahiyə baxanda düzünü deyim. Elə partilərin adları var idi ki, mən gözləməzdim. Amma sonradan hər dəfə danışanda Məryəm suallar veriləndə bəlli oldu ki, əgər burada söhbət milli maraqlardan gedirsə, fikirlər tamamilə və ya tamamilə başqa bir istiqamətə dəyişir. Tamamilə haqlısınız. Ümumiyyətlə 44 günlük mübarizə dövründə Real partiyası dəfələrlə ərazi bütövlüyü ilə bağlı, torpaqlarımızın toxunulmazlığı və işğaldan azad olunması ilə bağlı dəfələrlə Ə, hökumətin atdığı addımların dəstəkləmək bəyanatları ilə çıxış eləyib. Şuşa bəyannaməsi də eyni qaydadadır. Bizim iqtidarla daxili siyasətdə, iqtisadi məsələlərdə, sosial məsələlərdə və idarəetmə ilə bağlı ə, fikir ayrılıqlarımız mövcuddur və bununla bağlı tənqidi fikirlərimiz olub, bundan sonra da daha çox olacaq. Çünki biz daha yeni bir keyfiyyətli sistem qurmağa borcluyuq hətta bölgəmizdə. Amma ə, Qarabağ məsələsində torpaqların işğaldan azad olunması, sərhədlərimizin toxunulmazlığı, Türkiyə ilə strateji əməkdaşlıq, hərbi əməkdaşlıq bu məsələlərdə iqtidar müxalifət mövqeyi yoxdur. Dövlət var və dövlətin gələcəyi var. Azərbaycan dövlətinin regionda var olmasının əsas garantlarından zəmanət zam zaman duran məsələlərdən biri də güclü ordudur. Bizim güclü ordumuz olmalıdır ki, bizimlə kimsə danışsın, hesablaşsın və gələcəkdə regional güc olmağımız mümkün olsun. Yəni həmişə qədimdən deyilən bir deyim var ki, sülhə hazırlaşırsansas, deməli ordun güclü olmalıdır, müharibəyə də hazır olmalısan. Yəni sülh istəyirsənsə daha doğrusu. Ona görə də bizim e, baxışımız odur ki, partiya olaraq biz regionda sülhün tərəfdarıyıq, biz regionda əməkdaşlığın tərəfdarıyıq. Regionda daha geniş dəyişikliklərin və əməkdaşlığın daha da genişlənməsinin tərəfdarıyıq. Amma Azərbaycanın ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı, Türkiyə ilə strateji ittifaq. Bütün bunlar bizim də proqram sənədlərimizdə öndə duran məsələlərdən biridir. Ona görə də burada iqtidar-müxalifət ayrılığımı yoxdur. Ola da bilməz. Zaten burada əgər müxalifət olaraq, müxalif partiya olaraq bu bəyannaməni dəstəkləməsəydik, alternativ nəsə ortalığa qoymalı idik. Bu alternativ yoxdur açıq. Bu bəyannamənin alternativi yoxdur. Həm iqtisadi, sosial və hərbi məsələlərin həllində alternativi yoxdur. Çünki Azərbaycanın regionda Türkiyə kimi müttəfiqi, qardaş dövləti olmasa, digər regional dövlətlərlə üzbəyüz qalarkən mövqeyimiz zəifləyə bilər. Və burada Türkiyənin önəmi, Türkiyənin NATO dövləti olması və bu bəyannamənin NATO zirvə toplantısının səhərisi günü imzalanması və Ərdoğanın həmin toplantıdan sonra ilk olaraq Azərbaycana gəlməsi çox vacibdir. Biz birinci nüansı e, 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 nəzərdən bəlkə də qaçırdırıq. E, Türkiyənin NATO dövləti olması və Azərbaycanla hərbi strateji əməkdaşlıqla bağlı müqavilədə bir-birinin ərazi bütövlüyü və müstəqilliyinin birgə silahlı qorunması ilə bağlı bəndin olması NATO-nun 5-ci maddəsi ilə bir-bir eynidir. Yəni həmin NATO e, müqaviləsinin 5-ci bəndində də yazılıb ki, NATO öz dövlətlərinin bir-birinin ərazi bütövlüyü, müstəqilliyi ilə təhlükə olarkən birgə hərəkətə keçməyə borclududular. Yəni bir-bir sanki o maddəni Şuşa bəyanatnaməsində yer alıb. Bu da həm də ona görə əhəmiylidir ki, sabah Azərbaycanla Türkiyə birgə Azərbaycanın ərazi bütövlüyü ilə bağlı təhlükə olarkən birgə hərəkət edəcəklərsə istər istəməz NATO dövlətlərinin də burada bir iştiraki və yaxda mövqeyi vacib və labi olacaq. Çox belə əslə qalsın düz. Həqiqətən də bu şəbəyənaməsinin nə dərəcədə belə güclü bir sənəd olduğunu va getdikcə danışdıqca özə çıxır. Amma ə, mən yenə yəni, də bir <laughs> balaca bir məqama toxunum, sonra da təzə iqtisadiyyata qayıtmaq istəyirəm. İmzalamayanlardır. <laughs> Burda artıq milli maraqlardan biz danışıqsa və hər dəfə mən milli maraqlar dövlətçilik prinsiplərindən bir qayda olaraq söhbət gedirsə, məhz bu dəstək bəyanatını imzalamayan partiyalar da oldu onların nöqtəyə nəzərindən hansı raquşdan baxmaq lazımdır. Ə, əslində onların özləri bu məsələyə cavab verərlər daha doğru olar. Mən düşünmürəm ki, ümumi olaraq onlar da Azərbaycanın ərazi bütövlüyünün əleyhnədir və yaxud da Türkiyə-Azərbaycan münasibətlərinin əleyhnədir. Sanki sadəcə bizdə bir ə, bəzi keçmişdən qalmış sindromlar var. Yəni ə, bəzi müxalif partiyalar var ki, ordakı olan dostlarımız düşünür ki, əgər hakimiyyət desə ki, yer yumrudur, deməli sən ki yox, düzdür. 3 kitin üzər, 3 balığın üzərində durur. Yəni nə deyirsə onun əleyhinə söyləmək müxalifçilik budur. Və çox təəssüf ki, bax bu 30 ilin sindromu bəzi hallarda bəzi siyasi müxalif partiyaların ritorikasında üstünlük təşkil eləyir düzə düz əyriyə əyri deməklə xalqın gözündə də reytinq toplamaq və xalqın gələcək seçkilərdə seçkilər yolu ilə qalib gəlib hökumət formalaşdırmaq, parlamentdə çoxluq qazanmaq mümkündür. Yəni hakimiyyət nə eləyirsə səf eləyir. Hakimiyyət nə eləyirsə onu tənqid eləmək lazımdır. prizmasından baxmaq artıq köhnə yanaşmadır. Ona görə də düşünürəm ki, mən o partiyaların da bu bəyanatnamənin və ərazi bütövlüyünün əleyhinə olduğunu düşünmürəm. Sadəcə bu işdə ə, prezidentin uğuru var deyə və hakimiyyətin uğuru var deyə bir qısqancılıq yanaşması var amma bu doğru deyil çünki dövlət bizimdir. Yəni Azərbaycan partiyası da gəldi gedərdir, hakimiyyət də gəldi gedərdir, müxalif partiyalarda dəyişəcək, Azərbaycanda hökumətlər də dəyişəcək amma dövlət əbədidir. Və Azərbaycanın dövlət maraqları əgər bunu tələb eləyirsə və strateji əməkdaşlıq ə, gələcəyə, 10 illiyə, 15 illiyə bu sənəd 1 ilin, 2 ilin sənədi Hı. deyil ki, bu strateji bir sənəddir. Yəni bu uzun illərə, onilliklərə hesablanmış bir sənətdir. Ona görə də bu sənədin başqa cür dəstəklənməməsinin anlamı yoxdur. Sadəcə bunu hakimiyyət eləyir, deyə səf eləyir yanaşması doğru saymırıq və bizim heç vaxt belə kompleksimizdə olmuyor və bizim üstünluğumuz bizim siyasi təşkilatın üstünlüyü ondadır ki, bizim üzərimizdə o 92-93 yükü yoxdur. Hə. Biz bundan daha rahatıq. Cavansız. Bəli, biz o vaxt futbol oynuyurduq, <laughs> məhəllədə gəzirdik. Yəni bizim orada iştirakımız yox idi. Ona görə biz daha rahatıq. Biz bu, bu məsələlərə daha ə, çevik baxmağı bacarırıq. Anladım. Həqiqətən də cəmalların nə dərəcədə vacib olduğunu bildiyə <laughs> yavaşa-yavaşa düşmək olur. Mən minnətdaram sənə Natiq bəy. Çox sağ olum, mən təşəkkür edirəm. Sağ ol. Respublika Alternativ Partiyasının siyasi komitəsinin üzvü Natiq Cəfərlər ilə intervyuda qonağımız idi və həqiqətən də hər bir məqama tam başqa gözlə, tam başqa raportdan baxmaq vacibdir. Çox ölü fikirlərin hansını kənar atmaq lazımdır. Dolanda heç biri bizə bu dəqiqə köməkləmaz. Yaddan çıxarmaq lazımdir ki, qarşı tərəfdə 4-cü sənayi inqilabı, şəbəyənaməsindən çıxan çox strateji addımlar gözləyir. Deməli, ağıllı kənd, ağıllı şəhər bütün bunlar hamısı bir-birinə həddən artıq çox bağlıdır. El, ona görə də belə olan təqdirdə mütləq və mütləq kompüterdəki beyni format elib yeniləyirik, bax insan özü də, vətəndaş olan hər birimiz öz beynimizi yeniləməliyik. Salamat qalın. Əsası odur.